Bəli əziz dostlar, bu yeni açtığım kanalda siz hekayələrlə ingilis dilini öyrənəcəksiniz. Siz ingilis dilini yolda yeriyərkən, maşın sürərkən, ofisdə oturub kompüter başında işləyərkən nauşnikdə dinləyərək ingilis dilini öyrənə bilərsiniz. Bugünkü hekayəmiz itmiş telefon. The lost phone. Günəşli bir gün idi. It was a sunny day. Tom məktəbə tələsirdi. Tom was hurrying to school. Həmişə eyni küçədən keçirdi. He always took the same street. Amma bu gün fərqli idi. But today was different. Yolda yerə baxanda sınıq ekranlı bir telefon gördü. On the ground, he saw a phone with a broken screen. Ətrafda heç kim yox idi. No one was around. O telefonu yerdən götürdü. He picked up the phone. Birdən ekran yandı. Suddenly, the screen lit up. Bir cümlə yazıldı. A message appeared. Kömək et, mənə çat. Help me. Reach me. Tom ətrafa baxdı. Tom looked around. Kimsə ona zarafat edir. Was someone playing a joke? Telefon zəng çaldı. The phone rang. Ekranda yazılmışdı. The screen showed Naməlum nömrə. unknown number. Tom qorxa-qorxa cavab verdi. Tom answered nervously. Sən indi təhlükədəsən. You are in danger now. Onlar səni izləyir. They're watching you. Qaç və telefonu itirmə. Run and don't lose the phone. Tom qorxdu. Tom got scared. Telefonu cibinə qoyub sürətlə dar küçəyə qaçdı. He put the phone in his pocket and quickly ran into a narrow street. Birdən bir qara maşın döngədən çıxdı və Tomu izləməyə başladı. Suddenly, a black car turned the corner and started following Tom. Tom bir divarın arxasında gizləndi. Tom hid behind a wall. Telefon yenidən mesaj göndərdi. The phone sent another message. 5-ci küçəyə get. Go to 5th Street. Qırmızı qapını tap. Find the red door. İçəri girməmiş dayan. Stop before entering. Tom maşının uzaqlaşmasını gözlədi. Sonra qaçaraq 5-ci küçəyə getdi. Tom waited until the car drove away, then ran to 5th Street. Orada köhnə bir bina və qırmızı qapı vardı. There was an old building and a red door. Qapıya yaxınlaşanda telefon yenə zəng etdi. As he approached the door, the phone rang again. Daxilə girəndə hər şey dəyişəcək. Everything will change once you go inside. Amma bir dəfə girsən, geri dönmək yoxdur. But once you enter, there is no turning back. Tom tərəddüd etdi. Tom hesitated. Dərindən nəfəs aldı və qapını döydü. He took a deep breath and knocked on the door. Səni gözləyirdik, Tom. We were waiting for you, Tom, she said. Telefon səni bura gətirmək üçün idi. Sən seçilmisən. The phone brought you here. You are chosen. Mən? Niyə məhz mən? Me? Why me? Çünki sən qorxuna baxmayaraq hərəkət etməyə bacardın. Because you were able to act despite your fear. Bu ilk sınaq idi. That was the first test. İndi yeni bir həyat başlayır. Now a new life begins.